Kotay mərzində yerləşən hərbi səfərbərlik və xidmət idarəsində cinayət hadisəsi qeydə alınıb. İdarənin əməkdaşı əsgər tərəfindən bıçaqlanıb. Zərər çəkən şəxs xəstəxanaya yerləşdirilib. Hadisənin təfərrüatları məlum deyil. Tavuş bölgəsində müqavilə ilə xidmət edən hərbi qulluqçu Loris Çobanyan mina partlayışı nəticəsində xəsarət alıb. 1975-ci il təvəllüdlü hərbiçinin ayağı amputasiya olunub. Ermənistanın sabiq prezidenti Serj Sarkisyan dindirilmək üçün aprel döyüşlərində məğlubiyyətin səbəblərini araşdıran komissiyaya dəvət olunacaq. Bu barədə Ermənistan parlamentinin Müdafiə və Təhlükəsizlik Daimi Komissiyasının rəhbəri, Mənim Adımın fraksiyasının deputatı Andranik Koçaryan məlumat verib. Aprel döyüşləri Serj Sarkisyanın hakimiyyəti dövründə yaşanıb. Aprel döyüşləri ilə bağlı komissiya 2018-ci ilin iyun ayında yaradılıb. Ermənistanın baş hərbi müfəttişi Movses Akopyan, baş nazir Nikol Paşinyanın göstərişi ilə vəzifədən azad edilib. Ardınca Akopyan, Müdafiə Nazirinin sərəncamı ilə Nazirliyin Hərbi Nəzarət Xidmətinin rəhbəri təyin olunub. Movses Akopyanın Ermənistan Təhlükəsizlik Şurasının katibi Armin Qriqaryanla qohumluq əlaqələri var. Sünik bölgəsinin keçmiş qubernatoru Surik Xaçatıryan axtarışa verilib. O, vəzifə səlahiyyətlərindən sui-istifadədə və saxtakarlıqda ittiham olunur. Barəsində həbs qəti imkan tədbiri çəkilən Xaçatıryan hazırda axtarılır. Ermənistanın sabiq deputatı Levon Sarkisyan Moskva vilayətində ələ keçirilib. 1 oktyabr 2018-ci il tarixindən axtarışa verilən Sarkisyan 1 mart hadisələrinin əsas iştirakçılarından hesab olunur. O, həm də sabiq prezident Serj Sarkisyanın silahdaşlarındandır. Rusiya Federasiyası Daxili İşlər Nazirliyinin əməkdaşları tərəfindən yaxalanan Levon Sarkisyanın ekstradisiyası məsələsinə baxılır. Ermənistan yol polisi rəisinin müavini Artur Tonoyan həbs edilib. O, vəzifə səlahiyyətlərindən sui-istifadədə ittiham olunur. İstintaq açıqlamasına görə Tonoyan polis maşınlarına nömrə nişanlarının verilməsi ilə bağlı tendərə müdaxilə edib. Artur Tonoyan 2016-cı ildən yol polisi rəisinin müavini vəzifəsində çalışırdı. Ermənistanın polis məntəqələrinin birində məhbusun döyülməsi ilə bağlı video yayılıb. Video cəmiyyətdə narazılığa səbəb olub. Polis məsələni araşdırmağa başlayıb. Ombudsman Arman Tatoyan prosesi yaxından izlədiklərini söyləyib. Orbeli mərkəzinin politoloqu Andranik Ovanisyan Tacikistan səfərinin ardından Ermənistana buraxılmayıb və Zvarnotsava limanından Rusiyaya deportasiya edilib. Mətbuatda yayılan xəbərlərə görə o, casusluqda şübhəli bilinir. Milli Təhlükəsizlik Xidməti deportasiyanın Ermənistanın təhlükəsizliyi üçün riskli addım olduğunu bildirib. Ovanisyan ona qarşı iddiaların yalan olduğunu deyib və ölkəyə qayıtmaq istədiyini söyləyib. Başnazir Nikol Paşinyan İtaliyaya rəsmi səfərə yollanıb. Ziyarətə Venesiyadan başlayan Paşinyan, müqəddəs Lazarus adasında Mxitaris cəmaati ilə görüşüb. Daha sonra Milana yola düşən Paşinyan, buradakı erməni icması, eləcə də Lombardiya əyalətinin rəsmi şəxsləri ilə görüşlər keçirib. Səfərinin sonunda paytaxt Romaya gələn başnazir, İtaliya dövlətinin rəhbəri Giuseppe Conte ilə müxtəlif mövzularda müzakirələr aparıb. Ermənistanın prezidenti Armen Sarkisyan Ukraynanın baş naziri Aleksey Qançarukla görüşüb. Londonda Avropa Yenidən Qurma və İnkişaf Bankının Şərq tərəfdaşlığının ilk investisiya sammiti çərçivəsində keçirilən görüşdə Ermənistan və Ukrayna arasında münasibətlərin inkişaf etdirilməsinin vacib olduğu vurğulanıb. Sabiq prezident Serj Sarkisyan Xorvatiyaya işgüzar səfərə yollanıb. O, Zagrebdə Avropa Xalq Partiyasının qurultayına qatılıb. Tədbirdə çıxış edən Sarkisyan Ermənistandakı siyasi proseslərdən danışıb və bildirib ki, hazırda ölkədə demokratiyanı və konstitusiyanın əsaslarını təhdid edən hadisələr yaşanır. Məhkəmə sisteminin fəaliyyəti açıq şəkildə pozulub və müxalifət mediasına qarşı təqiblər güclənib. Serj Sarkisyan həmçinin deyib ki, Ermənistan-Azərbaycan Dağlıq Qarabağ münaqişəsinin həlli ətrafında müzakirələr onu narahat edir. Ermənistan Təhlükəsizlik Şurasının katibi Armin Qriqaryan Moskvaya yola düşüb. O, Müstəqil Dövlətlər Birliyi ölkələrinin Təhlükəsizlik Şuraları katiblərinin
7-ci illik görüşündə iştirak edib. Şəklənən Ermənistan partiyasının sədri oliqarx Qaqiq Sarukyan Moskvaya gedib. O, Rusiya Dövlət Dumasındakı Vahid Rusiya fraksiyasının rəhbəri Sergey Neverovla görüşüb. Ermənistanın sabiq prezidenti Robert Köçəryanın vəkili Ruben Sahakyan hakim Anna Danibekyana təhqir etməkdə ittiham olunur. Mətbuata açıqlamasında Danibekyanın qərəzli qərarlarından təngə gəldiyini bildirən vəkil, hakim kürsüsündə oturmağı bu qədər çox istəyirsə, getsin pişiklərini mühakimə etsin deyib. Onun sözlərinə görə Danibekyan günahsız insanların taleyi ilə oynayır. Buna görə dediyi sözlər təhqir kimi qəbul olunmamalıdır. Amulsar Qızıl Mədəninin istismarı hüququna sahib Lidyan Armeniya şirkəti Ermənistanın Ətraf Mühit Nazirliyinə qarşı iki iddia qaldırıb. İddialar Arpa və Bəryüşat çayları ilə əlaqədardır. Şirkət istismar prosesində bu çaylardan istifadə etmək niyyətində olsa da, Nazirlik buna icazə verməyib. Lidyan Armeniya bu qərarı hüquq pozuntusu hesab edir. Başnazir Nikol Paşinyan təhsil sistemində dəyişikliklərə hazırlaşdıqlarını bildirib. O deyib ki, bugün təhsil sistemi Ermənistanın inkişafına xidmət etmir. Buna görə ali təhsil və elm haqqında qanun layihəsinin qəbuluna ehtiyac var. Layihənin müzakirəsi ilə bağlı keçirilən iclasda Paşinyan elm sahəsinə gənc mütəxəssislərin axınını stimullaşdırmağın vacibliyindən danışıb. Ermənistan Futbol Federasiyasının rəhbəri Artur Vanyetsyan istifa verib. Onun qərarı milli komandanın Avro 2020-nin təsnifat mərhələsindəki uğursuz çıxışı ilə əlaqələndirilir. Federasiya rəhbəri Ermənistan millisinin İtaliyaya 1-9 hesablı məğlubiyyətindən sonra bu barədə qərar qəbul edib. Xatırladaq ki, Artur Vanyetsyan həm də Milli Təhlükəsizlik Xidmətinin sabiq rəhbəridir. O, başnazir Nikol Paşinyanın sərəncamı ilə bu ilin sentyabr ayında Milli Təhlükəsizlik Xidmətindən kənarlaşdırılıb. Dünya Bankı Ermənistana 50 milyon Amerika dolları məbləğində kredit verəcək. Bu barədə qərar bankın icraçı direktorlar şurasında qəbul olunub. Kredit Ermənistanın idarə etmə sisteminin inkişafı siyasətinə kömək kimi nəzərdə tutulub. Valyuta məzənnəsi. 1 Azərbaycan manatı 281 Ermənistan dramı. 1 Amerika dolları 477 Ermənistan dramı. 1 avro 526 Ermənistan dramı.